Əzizandaşlar illər öncə 90-cı illərdə, 2000-ci illərdə beş mərtəbəli binaların birinci mərtəbələrinin qarşısında bağlar və mənim nənəmində bağın qabağında birinci mərtəbədə əkilən nənəm onların da həyətinin qarşısında e, bir artırması var. Artırma deyim bağ sahəsidir da, belə balaca bir bağ olurdu. Və e, o, o vaxtlar ona e, yəni icazə verirdilər və orada bir qəbahət görmürdülər. E, i̇ndi icra nümayəndələri gəlir, onları sökür, o artırmaları və bağları açparı yox. Həm də bəziləri orada artırma eləyib, eyvanı böyüdüb filan. İndi onu söküb uşaqlar üçün bir meydan, çamı qurulların e, elə yoxsa elə söküb dağıdıq çuqud getdirlər. E, e, yəni önəmi məsələn, olan. Məsələn, o bağların bəzən o qədər, qədər gözəldir. Çox ki, gözəldir, bəli. Ağacları var, yaşıllığı var, insanlar da gəlir, ətəyində oturur, e, kövgəsində dincəlir, e, meyvəsindən yeyir. Məsələ burasındadır ki, icra rəhbərliyi qeyd eləyir ki, bu artırmalar və bu bağlar qanunsuzdur sənədsizdir. Vaxtilə sənəd verilməyib və ya da düzgün sənəd verilməyib, iddiaları budur. Ona görə də bu iddia əsasında gəlib söküllər və vətəndaşlar da bundan narazılardır. Əvvəlcə deyir cəmiat, əvvəla deyirlər ki, cəmiat burda illərlən xərç qoyub müəyyən güzəran yaradıb özünə. Bunun bu şəkildə çökməyə xəbər vermədən gəlib sökməyə düzgün deyil. Daha ətraflı gəlin süjetə baxaq, vətəndaşların öz dillərindən eşidəşiklətdiklərini. Heç kimə xəbərdarlıq etmədə, Cəmad evində olmayı-olmaya başadı zaboru dağıtmağa. Birdən-birə gəldilər şənbə günü. O qaldırıcı ilə birinci çəkdilər. Bizim də xəbərimiz olmazdan, hətta 5-ci günü keçən həftə. Bizə görürəm ki, traktorla gəlib qapını sür. Belə iyyəsiz ilk ola. Belə iş olmaz axı biz müsəlmanam. Görüntülər Paytaxtın Nizami rayonu Məmməd Səid Ordubadi küçəsi 1 ünvanındandır. Uzun illərdir ki 5 mərtəbəli yaşayış binasının 1-ci mərtəbəsində yaşayan sakinlərə məxsus bu ərazidə bağlar var. Hansı ki, sakinlər bu illər ərzində bura müxtəlif ağaclar əkiblər və burdan həyat kimi, bağ kimi istifadə ediblər. Amma son günlər buranın birdən-birə sökülməsi sakinləri narahat edib. Neçə illər əvvəl ham həyəti var burda. Gəldilər mənim paltar sarayım. Xanım, yığışsız üzürəm, nə yığışsın. Deyəm ay oğlum, bu nə məsələdir? Xəbərsiz bizə birdən-bir şeylə gəldiniz ki, İşsizli görürəm, banka nə yibis var, hər yerdən yuğuşsun. Qonşum evdə yox. Nə keçər şeyilib gəldi, naxan oğrusun, hamsını söktü. Heç yazılı evdə yoxu yə. Cəmaik oğlum, bir mənə kağız görsə, çıxarış kim sizlə burada. Bizi göndəriblər icrazın. 20 ildir toxuna yoxdur burada. Bəlkə 20 ildir binanın qarşısında belə həyat var idi də? Vardı, hə. Bəcə birinci mərtəbədə yaşayan insanların belə deyə həyatı idi. Hər gün, hər gün. Onun. İndi gəlib çöküllə. İndi sökülürlər. Mən yani, baxıram ki, 2 mənzil sökülüb, amma sizdə qalıb deyəsən. Yəni sökəcəklər bundu? Hamısını sökmək istəyirlər. 20 il əvvəl bunu tikəndə kimə demişdiniz? İcazə almışdınız yoxsa? Almışdıq əlbəttə. O canla süsü ola. Aradaş, bir dəyəm ismar vurmağa imkan vermirlər. İndi də deyirlər ki, qanunsuzdur. Ha, qanunsuzdur. İndi də deyirlər qanunsuzdur. Burada hamının bağı olubdu. Sadəcə əl gəzdirmişik, mağa çəkibmişik ki, mağaca, ki əyətinə baxırdı. Bu 40 ildə heç kim gəlib demədi ki, buranı sökmək lazımdır. Birdən-birə bu bina Orbita MTK burada peydə olandan sonra birdən-birə Famil müəllim özü şəxsən. Orbita MTK-nın müdürü İcrayla, Erjulla birləşdilər, heç kimə xəbərdar etmədən gəldi, ərazini qısaldır. Onlar sadəcə deyir ki, qoyduğumuz, çəkdiyimiz əziyyətin pulunu ver. Çünki indiki dövrdə hamı bilir ki, heç kim bir dənə kubik pulsuz qoya bilməz. Kiməsə hörmət etməlisən ki, sən burada nəsə eləyəsən. O da onun çox gözəl biridir. Ona görə də öz başını alı -başı alıb gedir. Nə istəyir onu deyilir. Fironluq edir. Özü də deyir ki, mən deyə bilərəm icra hakimiyyəti. Nə oldu icra hakimiyyəti indiyə kimi sökmədi, indi də başladı sökməyə. Nizami rayonu icra hakimiyyətindən isə deyirlər ki, sözü gedən ünvanda binanın 1-ci mərtəbələrinə artırmaların tikintisinə uzun illər öncə qurumun əvvəlcə rəhbərliyi icazə verib. Hazırda isə qanunsuz olaraq zəbt olunmuş və təçəffərlənmiş ərazilər sökülür. Bir müddət sonra isə aidiyyəti qurumların müvafiq rəyinə əsasən qəzalı və istismar müddətini bitirən yaşayış binalarının sökülərək yerində çoxmərtəbəli binaların tikintisi nəzərdə tutulub.